buraxılışımızı davam etdiririk. Bəzi ailələrin maddi durumunun aşağı səviyyədə olması onlara hətta sosial yardımın almağa belə mane olur. Həmin ailələr imkanlı şəxslərdən kömək istəyir. Bu kişi biz burada qırılmışıq. Kimə də şikayət eləmişəm, gəl baxan yoxdur. Yevlax rayonunun Aran qəsəbə sakini Tərlan Qurbanova 2 oğlu, 2 gəlini və 7 nəvəsi ilə birgə baxımsız vəziyyətdə olan Mənzil İstismar İdarəsinin binasında məskunlaşıb. Ailənin sosial vəziyyəti ağır olsa da, ünvanlı sosial yardım ala bilir. Onların gərəkli hüquqi sənətləri almağa maddi vəsaitləri yoxdur. Lazımi sənətlərin olmaması isə öz növbəsində ailənin sosial yardım almasına mane olur. 5 uşaq anasıyam, sosial yardım ala bilmirəm. Onun üçün də sosial yardım almıram. İndi gedib müraciət eləmişəm, uşaqların hamısına şəxsiyyət istəyirlər. İmkan yoxdur deyənə mən şəxsiyyət vəsiqəsini çıxarda bilmirəm. Ailənin yeganə gəlir mənbəyi Tərlan Qurbanovaya dövlət tərəfindən ödənilən pensiya idi ki, indi həmin pensiya kartı da kreditlər səbəbindən müxtəlif banklardadır. İndi ailə sosial yardım almaq üçün lazım olan sənədlər düzəltmək üçün müvafiq qurumlardan, eləcə də imkanlı şəxslərdən kömək gözləyir. Mirvari Nurlu, İlqar Quliyev, Ramin Ələsgərov, Yevlax.